olsun, hörmətli tamaşaçılar, xoş gördük hər birinizi. Yenidən 2 Sahil İnternet Televiziyasının efirində bizimlə həmsöhbət verilişindən salamlayırıq. Bütün izləyicilərimizi hər zaman olduğu kimi bizimlə həmsöhbət verilişi bugün də görüşünüzə maraqlı, dəyərli bir qonaqla gəlib. Ümid edirəm ki, doğrudan da yadda qalan səmimi müsahibələrdən daha birini bugün gerçəkləşdirmiş olacaq. Ancaq öncə nəzərinizə çatdıraq ki, verilişimizi 2sahil.tv saytından izləyə bilərsiniz. Həm bizim saytımız, həm də YouTube kanalımız fəaliyyətdədir. Hər ikisindən bizim verilişlərimizi izləmək üçün istifadə eləyə bilərsiniz. Və bu günləri bizimlə həmsöhbət verilişinin bildiyiniz kimi əsasən qonaqları yaradıcı insanlar olurlar. Mədəniyyət və incəsənət sahəsində öz sözünü demiş insanlar olurlar. Bugün daha bir aktyor qonağımız var. Yəqin ki, çoxlarınız onu görəndə kinolardan, seriallardan tanıyacaqsınız. Amma mən yenə də xatırlatmaq istəyirəm ki, Müçət Aydın bugün bizimlə həmsöhbət verilişinin qonağıdır. Müçət müəllim, yenidən xoş gördük sizi. Çox sağ olun. Xoş gəlmisiniz studiyamıza. Necəsiniz Müfət müəllim? Gəl, əhvalınızdan başlayaq əvvəlcə. Belə götürəndə çox yaxşı. Nə gözəl. Çox xoş deyişdirmək, həmişə yaxşı olasınız. Müfət müəllim, mən nəyə görə əvvəlcə tamaşaçılara dedim, yəqin ki, çoxlarınız Müfət müəllimi seriallardan, filmlərdən tanıyırsınız. Yəni, əslində, son vaxtlar ölkəmizdə çəkən seriallarında, filmlərində sayı artıb. Amma ümumiyyətlə bu adətənindən, kino çəkmək adətənəsi bizə lap qədindən də Azərbaycanın tarixi mədəniyyət sahələrindən, sahələrindən biridir. Ona görə dedim, siz də uzun illərdir bu sahədəsiz. Gəlin ümumiyyətlə başlayaq lap əvvəldən. Görək, Müçət müəllim, necə oldu bu sahəyə gəldi? Üzsüz, bizdə Azərbaycanda belə götürəndə kino sahəsində əgər söhbət edirsə, elə ilk olaraq Azərbaycanda film çəkilib Neft və milyonlar səltənətində. Sonradan bu mövzuya qayıdılıb, yəni çağdaş dünyamızda Əli Abbas Qədirovun iştirakı ilə Qızıl Uçurub olub o filmin adı. Çox maraqlı bir film idi. Yəni, kino belə başlayıb bizdə. Sonra kəndlilər, sonra Azərbaycanda kino sahəsi də oradan vaxtı ilə çox yaxşı inkişaf edib. İndi bir balaca zəifləsə də, amma çəkilişlərimiz çoxdur. İnkişaf var. Mən elə gəlir ki, çox yaxşı olacaq. Allahın köməkdir. Sizin təzə səhniyə gələndə bu sahəyə marağınızı artıran nə oldu? Həmin vaxtı kinolar var idi mi təzə çəkilmiş yoxsa? Mən bu sahəyə gələndə, yəni 1974-cü ildə məktəbi qutarmışam. Ondan sonra Azərbaycan Dövlət İncəsənət İnstitutunun kino və dram aktyorluğu fakültəsinə sənədlərimi vermişəm. Əlbəttə, onda kinolarımız çox yaxşı idi. Əhməd Ardadır vardı, Ulduz filmi vardı. Yeddi oğul istərəm. Belə filmləri görəndən sonra istər-istəməz hər bir adam aktyor olmaq istəyirdi. Mən deyilə, o həvəslə də gəldim, qəbul oldum. Qəbul da bizdə əyləşmişdi xalq artistimiz Allah Əhməd Ələsin Rıza Təhmasib, SSR-i xalq artisti Adil İskəndarov. Yəni, bunlar hamısı məşhur adamlar idi. Mən özüm Tofi Kazımov Respublikanın xalq artisti, ondan təhsil almışam. Nəsir Sadıqzadə görkəmli pedagog, rejissor, çox. Bunlardan təhsil almışıq. 78-də də qutarmışam, təyinatımı almışam Naxçıvan Dövlət Musiqili Dram Teatrına. Ondan sonra əsgəri xidmət və yenidən qaydanda mən Şəki Teatrına bu dəfə qayıtdım. Orada da bir il işlədim. Gözəl-gözəl rollar oynadım, tamaşalarda iştirak elədim. Şəki Teatrı o vaxt çox məşhur bir teatr idi. Sonra qayıtdım Şirvan şəhərinə, indiki Şirvana, o vaxt Əlvanım şəhərinə. Və orada da belə başladıq yaradıcılığa. Yəni, mədəniyyət sahəsində çalışdım. Belə-belə, yəni, günlər davam elədi. Müsaət müəllim, maraqlıdır. Bax, əvvəlcə kinolarda da siz çəkilmişsiniz, amma qeyd elədiniz ki, müəyyən miqdarda, müəyyən fasilələrlə teatr yaradıcılığınız da olub. Tərəzinin gözünə qoyanda hansı sizin üçün daha ağır gəlir? Əslində, belə götürür, aktyor teatrda olmalıdır. Yəni, necə deyir ki, balıq suda olduğu kimi, aktyorun da bir həmişə teatr da olmalıdır və onda inkişafı da daha çox olur da. Amma bizim indiki dövrümüzdə biraz elə bil teatr aktyorlarına kino çəkənlər biraz haradasa lap yaxından bağlamırlar. Deyirlər ki, siz pafosla danışırsınız teatr adamlarına, deyirlər ki, siz daha çox, yəni səmimi olun. Kino da səmimiliyi daha çox sevir də, yəni səmimi danışıq, səmimi o vəziyyətdə, yəni inandıra biləsən ki, özdə ekran ilə bir, yəni göz, əsas daxil aləm gözdən bilinir də. Teatrda uzaqdan baxır tamaşaçı, göz görünmür bir şey. Yəni, nə allada bilir, mək olur, mənə elə gəlir, tamaşaçım. Amma kino o da ekranda heç vaxt allatmaq olmur da. Onun üçün çətindir. Düzü-düz əyrinə-əyrinə ekrandır da, baxırsan orada. Düz gözlərə baxırsan. Çətinlik məsələsində qalanda hansı daha çətindir sizcə? Teatr aktyoru olmaq, yoxsa kino aktyoru olmaq?
Valla mənim üçün belə götürəndə, indi biz profesional aktyorlar hesab olunuruq da, yəni bu məktəbi görmüşük, gör kimlərdən dərs almışıq. Mənim üçün belə götürəndə hələ bu gün də çətindir. Həm teatrda oynamaq çətindir, həm kinoda oynamaq çətindir. Yəni o qədər zəhmət çəkəcən, o qədər əziyyət çəkəcən ki, sən istədiyin bir obrazı cəmaata təqdim eləyə biləsən, tamaşaçıya təqdim eləyə biləsən. Amma dövrümüzdə baxıram ekranlara, görürəm ki, hər yoldan keçən bu dəqiqə ekrandadır. Demək olar ki, yoldan keçəni gətirirlər, çəkirlər və baxılır. Deyim, durum deyim ki, baxılmır. Onlar da baxılırlar. Yəni, bəzən aktyorlara demək olar ki, filmlərin, seriallarımızın əksəriyyətində demək olar ki, aktyor qıtlığı deyilə bildiklər. Çünki onlara sərfəli yəqin ki, onlardır da ona görə. Əlbəttə, həm də siz qeyd elədiniz ki, siz bu işin məktəbini keçmişsiniz. Nə qədər görkəmli sənətkarlardan, mədəniyyət sənət xadimlərdən dərs almışsınız, yəni yolunu keçmişsiniz. Amma qeyd elədiniz kimi bu günləri, deyəsən, o təhsilə çox da fikir, təbii ki, aktyorluq təhsilə çox da fikir verilmədiyindəndir ki, önəmli deyil, aktyorluq təhsili varmı, yoxmu? Yəni, ola bilsin, rejissor tapıntısı da olar, bəlkə bu lap əvvəlcə də var idi, amma sanki indi daha çox alıb. Ya, bilirsiniz, onsuz da hara geçsələr, yenə aktyora qayıdacaqlar, aktyorun üstünə qayıdacaqlar. Nə qədər ki, effekt vermədi filmlər. Ondan misal, hal-hazırda bir filmə biz casting deyirlər də, yəni əvvəllər sınaq çəkilişləri deyirlər. Mən o sınaq çəkilişində bir 60-a qədər dəvət olunmuşdu, aktyorlar gəlirdilər. Yəni, biz sənət adamları, onlar aktyor dövrüdülər də, yəni onlar həvəskardılar. İstəyirlər epizodda da olsa çəkilsinlər, yəni kütləvi səhnələrdə çəkilsinlər. Elə həvəslə gəlirdilər. Onların elədiklərin biz heç vaxt, yəni o belə, bəlkə də eləyə bilmərik. Eləyərik, amma biraz çəkinə-çəkinə. Sonra üçün bir xanım gəlmişdi, başı da bağlı, milli. Dedim, əlab da milli ilə bunu çəkmək olar da bizim serialda da. Yəni mən komissiya kimi əyləşmişdim də orada. Birdən dedim ki, sən bir dənə qiyyə çəkə bilərsən. Arvad orada bir ağı dedi ki, təsəvvürlə, mən çaşdım, qaldım ki, bunu bizim aktrisalar bir dəqiqə eləyə bilməzlər. Eləyərlər, amma bir dəqiqə yox. Bundan da yaxşı eləyərlər, amma beləncə çox asanlıqla, saniyədə yox. Yəni elə bilginən ki, bu knopkası vardı. O knopkanı işə saldı, o da başladı. Yəni çox asanlıqla bunlar. Yəni ki, bunun kökünə istidad var, deyə bilərim. Bunlarda, deyə bilərim, bizdə sənət aləmində belədir ki, elə bildiyinə ki, o haradasa utancaqlıq elə bilin. Biz utana-utana gəlmişik səhniyə. Bu günün özündə o professional aktyorlara gedib tamaşasına ilk baxış deyirlər, premiera deyirlər. Həmən o tamaşaya baxsanız görərsiniz ki, aktyorların hamısı gərgin vəziyyətdədir. Çünki o məktəbi keçiblər. Amma ora yanından biri gəlsin ki, qoşulsun orada o qılınc tutanlardan birinə rol verdiyinə. Nə danışırsınız? Biz Göyçək Fatimə çəkilirdi, bir serial vardı, bir 63 seriya idi də o film. Elə oldu ki, iki aktyor gətirdilər, dedilər, Müsət müəllim, baxın, sizlə çəkiləcək. Mən Fatimənin atasını oynuyordum. Deməli, ya bu aktyor çəkiləcək, ya da bu aktyor. Bunlar da həvəskardılar, balaca roldu da, maşın alan yeridir orada. Gəldim, dayandım, birdən məşq elədir ki, çəkilək də. Aktyorun biri dedi ki, gəlmə də, gəlmə qonaq aktyor, dedi ki, bu rolu mən necə gözəl oynayıram. Çoşdum qaldım ki, mən özüm bu məktəbi qutaram, profesional, mən bunu çox çətinliyini oynayıram, bu nə asanlığına oynayıram. Dedim, sən o balaca rolu özün oynaya bilərsən, heç olmasa, dedi, əlbəttə, dedim, oyna. Çox qəşək də diyalogumuz getdi, gördüm ki, yaxşıdır, birdən dedim ki, bu aktyoru bura kim gətirib? Dedilər ki, biz nə olub? Dedim, onu dəyişim, ünsiyyət yoxdur bunda. Deyəndə oğlan xahiş edir ki, məllim, çox xahiş edirəm. Məni sındırma, mən bu rola çəkilim. Dedim, yaxşı, çəkil. İndi çəkilə bilmir, bir sözü deyə bilmir. Dedim, bəs bu vaxtdan nə deyirsən, mənim rolum azaddır. Bəs sənə nə çətin gəldi bu oynamaq bunu? Yəni, belə, qıraqdan baxana döyüşəmişə asan gəlir. Amma gəldiyinlə onlar profesionallarla işləyəndə, çox çəmən gürcülərlə işlədim, İraqla, Pakitzi, deməli, Həyat Çiçəyi, çox maraqlı bir əsər idi, ATV-də yayımlandı, bir arada son seriyə getdi, Fəxrəddin Manofu idi, çəkilən Mehriban Zəki, bizim xalq artistlərimizdə də Fuad Poladov, Fəxrəddin Manofu, bu kollektiv işlədi bizlə orada, yəni çox maraqlı, ola bilirsiniz necə işləyirdilər? Qəribə iş üslubları vardı. Bir saat qabaqdan gəlirdi səndən dayanmadan məşq edirdi. Başa
qalırdı ki, mən bunu istəyirəm, sən nə istəyirsən özün bilərsən, mənə bunu vericinlər. Və ondan sonra çəkilişə çıxanda biz çox asanlıqla çəkilirdik və ekranda da çox maraqlı görünürdü. Yəni ki, onlar onu... Necə düşünürsünüz, bir kinonun, bir serialın, ümumiyyətlə ortaya qoyulan bir əsərin uğurlu olması üçün, cəmiyyət tərəfindən baxımlı olmaq üçün önəmli olan nədir? Texniki heyətin, aktyor heyətinin işidir. Nədən asılıdır? Mən bizdən söz deyəm. Ola bilər ki, biz texnika tərəfdən çox inkişaf deyilə. Bu dəqiqə Azərbaycanda texnika kifayət qədər var. ASTV-nin o daxilinə girəndə siz o aparaturaları görəsiniz. Necə, bax o, əvvəl tutaq ki, 4-5 kamera işləyirdi, çəkirdilər futbolu. İndi neçə, bir haradasa 10-12-yə qədər zatlar var da, yəni kameralar işləyir, hər tərəfdən işləyirlər. Yəni, inkişafımız var, kinomuz zəifdir. Niyə görə? Çünki həm qeyri-profesionallar ayaq açırlar. Eyni zamanda da ki, bunlarda elə bir ruh yoxdur. Ruh verə bilmirlər. Misal üçün, elə bil, cəmaatdan biz ekrandan ayrı düşürük. Amma yeri gələndə o ekrandan danışdığı ilə sən o qədər gəlir səmimi olasan ki, o tamaşaçı sənə səmimi də baxa. Əgər mən orada tamaşaçını fikirləşmirəmsə, kadrın, ekranın o biri tərəfində tamaşaçı baxır mənə. Mən ona yaxın olmasam, ona görə yaxın ola bilmirik də, yəni ki, alınmır bu. Əsas insanda o, mənə ruh deyirlər də, ruh olsa daha yaxşı olar. Aktyorda ruh olsa, o, yəni, onu biz kimi ki, belə götürəndə də, yəni biz hansı bir obrazda yaradırıq, deməli, ruh veririk də ona. Təşəkkür edirəm. Və ümumiyyətlə, necə düşünürsünüz, güldürmək daha çox asan, güldürmək asandır tamaşaçı, yoxsa ağlatmaq? Yox, güldürmək üçün deyəndə belə bir lətifə var, o vaxtı deməli bir aktyor olub, çox ciddi aktyor olub da, yəni ki, belə köhnə aktyor olub, pafos, danışıq, yəni. Bu rejissor da bundan xoşu gəlməyib ki, biraz sən özü, mən 20-ci illərdən danışıram. Biraz sıng ilə də, yəni ki, Mel Gibson kimi aktyor görsən, bir büzüşür, oğlu oğurlar, ne o filmdə, bilmirəm o filmi görürsün. Amma cəsur rəydən nə boydadır Mel Gibson. Azadlıq deyəndə necə bir əzəmətli bir görkəm alır. Yəni, deyəndə ki, o biraz, mən istəmirəm də, sən burada zəif bir adam oynayırsan, amma sən belə şax gəzirsən, şux gəzirsən, olmaz. O da dönür ki, mən nə var, odur, mən bundan. Sən demə, bu bir qəssabdan ət alıb 3 kilo, o ətin pulunu verə bilmir. Tamaşa başlayanda bir də görür ki, qəssab dayanıb zalda, tamaşaya gəlib baxmağa, 100% bilir ki, gəlib o deyəcək ki, mənim ətin pulunu vericinəm. Və bu, o qəssaba görə o qədər əzilir, o qədər zəifləyir ki, ayə, bu tamaşadan sonra mənim atamı yandıracaq. Elə qəşəng oynayır ki, hamı alqışlayır, rejissor da, bax, mən bu obrazı istəyirdim səndən. Qəssab böyürdən gələndə deyir ki, a, yəni, bir sabah gətirib pulucu verəcəm, qəssab deyir, halal olsun o ət sənə, halal olsun. Çox gözəl yaratdı onu, hə. Bu rollarınızla arasında seçim eləyə bilirsinizmə? Hansı ruhunuza, özünüzə yaxındır? Bax, mən sizə bir söz deyim, o, bəzən oxuyuram, görürəm, deyirlər ki, mən bu rolu, mən lider bu rol. Amma hələ indiyə qədər mənim o payıma düşən rollar var. Bax, 2 dəfə uça sahə müvəkkilini oynamışam. Sonra bir molla rolunu oynamışam. Molla rolunu oynayanda, deməli, orada belə bir yer vardı, ondan danışım. Deməli, molla məclis aparır, hüzür yəsində ki, imkanlı bir adam, amma meyit tapılmır da, o dənizdə də ardasa. Orada bir cümlə var idi, mən də orada dedim ki, hazırlaşım, nəsə hazırlaşdığı gəldi. Həmən yer çatanda dedilər ki, Amerikadan qonaqlarımız gəlib. Özür dilerim. Onu qarşıq, mən dedim, Here you know a ceremony, take what also foreign. Guess this with our relatives and friends. Welcome, thank you for coming. Now let listen, Mr. Michael Smith, ağarda çoxlu söz səhəndi buyur cünar. Hamı çaşdı qaldı. Amütət məlim, nə dilində danışır, dedim, ingilis dilində. Harada dedim ki, tərcüm edib əzbərləmişəm. Getdilər televiziyanın rəhbərliyinə ki, bu keçər. Dedi ki, nə keçməz? Təmiz ingilis ilə danışır, aksentlən əladır. Yəni, bütün günü reklamda, həmin ictimai televiziyada getmişdi o film.
Cavid Təvəkkül çəkmişdi. Onu fırladılar və fəni səhər görüşlərinə Leyla xanım vardı, orada ingilisinə, Eurovizinə aparan. Dedim, Mütəz müəllim, siz əvvəlli başlıda ingilisində, dedim ki, niyə bizim oğlamız ingilisində danışmasın? Telefonla danışa bilir, hüzür tuta bilir. İngilislə danışanda nə olar ki, qonaqlar deyər, Rusilinə də danışa bilər. Dobro paşa, alvat, nə bilim, welcome, bunu deməyə də var ki, yəni belə. Düşdüm ki, onda yaratdığınız obrazların hamısı? Mənim üçün hamısı əzizdir. Misal üçün, Göyçək Fatımədə Fatımənin atası çox maraqlı bir obraz idi. Mən onu axtarıb, onu yazmışdı bizim Səbinə Hüseynova, Hüseynli. Deməli, Allah rəhmət eləsin, haqq dünyasında da Rafiq Hüseynovun həyat yoldaşı yazmışdı. Və mən tələb elədim ki, bu xanım gəlsin, bu senar müəllifinə görüşək də. Mən onu öyrəndim ki, bu kişi kimdir ki bu? Yəni gəlir, kirədə qalır, qızına deyir, qız da 5 dil bilir, elə belə də qız da öyrənir. 6-cı ildə öyrənir Kitay dilini, Çin dilini öyrənir. O dedi ki, bəs bu haradasa götürülmədir, bu əsər xaricdən götürülmədir, nu alınıb da, proyekt alınıb, biz onu azərbaycanlılaşdırmışıq. O dəqiqə baxdım ki, bunun ən yaxşı variantı, özü də demədi onu, deməli, variant bu oldu ki, bunu mən hərbçi götürüm keçmişin, pensiya alır, sərbəst gəzir, haradasa cibində 5-6 manıdır, yəni belə bir obraz, yəni onu axtarıb tapanda bunun keçmişi kimdir. Gəlib çıxırıq səhniyə, gəlib çıxırıq. Belə tamaşa başlayır bu, gördüyüm, misal üçün aydında deyir, dünyada, belə biz adından başlayır. Bunun əvvəli olmalıdır axı. Bir az onu əvvələ keçəndə, bu haradan gəlib burada başlayır bu sözü. Yəni, bunun hamısı əvvəldən fikirləşilsə ki, bura gələnəcən hadisələri bilsə, mətlə aktor nə oynadığını bilməlidir. Nə oynadığını bilməyən də çaşır qalır. Heç bir dənə filmdə, çəkiləndə, yəni bir obrazı yaradanda başdan başlayır, axıra qədər görürsən ki, 4 dənə yerdə bu adam başqa-başqa adamlardır. Bir xarakterdə tutub getmirlər. Ümumiyyətlə, necə düşünürsünüz? Bu sahəyə maraq hazırda. Necədir gənclər sahəyə? Bu deyə demək olar ki, ham aktor olmaq istəyir. Bir ara musikant, yəni oxuyan, müğənni olmaq istəyirdilər və bunlar eşidirlər ki, Türkiyədə, yəni bu belə pul alırlar, Amerikada belə pul alırlar. Biz 6 milyon, bizdə Azərbaycanda 9 milyon əhali gedir də belə. Bizdə o boyda geniş bizim prokatımız yoxdur, kino prokatımız yoxdur. Xaricdə kino prokatları var, bir dənə ekrana gedən kimi. Misal üçün, 450 milyona gözəlçə filmi, Richard Gere ilə Julia Roberts-in çəkildiyi film vardı. 450 milyona başa gəlmişdi. O birinci prokata girəndə pulun 3-4 dəfə artıq çıxartmışdı. Yəni, onlar üçün elə bir zat da deyil, pul da deyil. Amma bizdə bu günləri Məlik Məmməd və Ziba filmi demək olar ki, qoyduğu pul 30 min, 40 min çıxarda bilmədi. Tamaşaçı getmədi. Amma elə film var ki, aktor olmaq istəyən, sənətə gəlmək istəyən çoxdur, amma bu sahəyə insanların, cəmiyyətin baxış mənasında diqqəti zəifdir. Diqqəti, mən tamaşaçıda görmürəm, amma heç vaxt diqqəti zəifdir. Niyə zəif olursunuz? Elə ilə gələyin ki, tamaşaçı sənə baxsın, tamaşaçı səni sevsin. Bayaqlar deyilmə, ünsiyyət qurmaq məsələsi var. Əgər aktor gəlir, hamı gəlir, hamı istəyir ki, misal üçün, aktor olmaq istəyir, ekranda görünmək istəyir. Və növbəti sualım sizin hazırki işlərinizlə bağlı olacaq. Bilirəm ki, dayanmadan proyektlər var, filmləri çəkmişsiniz, hazırda çəkilişində başladığınız kamera arxasında bir söhbət eləyəndə qeyd elədiniz ki, hazırlıqlar gedir. Hazırda filmin, serialın hazırki planlarınız var, işləriniz var. Valla, hal-hazırda deməli, bir filmimiz fevral ayından gedəcək ekranlarda. Deməli, Pərviz Həsanov çəkib, gənc rejissordu. O filmin adı Quleybanidir, komediyadır. Yəni, mən gənclərlə işləyirəm də, misal üçün, Cavid Təvəkkülün çəkdiyi Elmədin ilinə çəkilmişəm Hoqqa filmində, Məlik Məmməd Vəzibada, Nofəl Şahlar oğlu, sonra Qorxmaz Əlili, bizim görkəmli aktorumuz, Teymur Məmmədov, yəni bu aktorlarla da, komediya aktorlarla da işləyirik. Eyni zamanda məni əsasən bu bir tərəf cəlb edir ki, bir balaca o qəzəbli rollar, yəni ağır rollar, yəni özümün də xoşum gəlir ki, biraz elə bilgilən ki, turlanıb düşə bilmirəm, bəlkə də yaşlı öfürünləndir.
Mənim arzumda elə bir rol olmayıb ki, mən nəsə arzulayam o, çünki məndə o Allah tərəfindən vericidir. Ürəyim nə istəyib? Misal üçün, bu gün filmə çağırıblar məni üç görüş filminə. Demişəm ki, mən maşın sürə bilmirəm, bu nə, niyə məni bu rola çağırdılar? Dedilər, biz sənə maşın sürməni deməmişik axı. Gəlmişəm, deyir ki, avtobus şoförüdür. Demişəm, axı, mən dedim axı. Yox, sənə kimsə deyib onu, dedim, valla heç kim deməyib, amma nəsə hiss elədim ki, mən avtobus şoförü beləsiniz. Sonra bir gördüm, qış idi, dedilər uşaqlar ki, Mütət müəllim avtobus sürə bilmir, 20 adam maşında nə tərəf aparacaq bu? Dedim ki, mən əskərdə tank sürmüşəm, zarafat olmasın, mən sürərəm. Və mən sürdüm maşını, çəkilişi də elədi. Günəş Mehdizadə, Elnar Qarayevidir. Mən bu tərəfindən də söhbət edirdim, arxa tərəfindən də söhbət edirdim, maşını da sürürdüm. Özə harda Koroğlu binə yolu. Yəni, o çox qorxulu bir yol idi. Və məni roldan güclə qaldırdılar, qaldırdılar kənara ki, çəkilişim qutardı. Yəni, o qədər məsuliyyətlə, arxada o qədər. Mən çəkildim. Yəni, deməyə də məqsəd oldu ki, ürəyimə nə gəlir, nə oynamam. Belə bir gəldi başıma ki, bir toy gedir, toy filmdə, yəni belə bir rolda. Və orada məni vururlar. Vuranda mən bir dirəyə sökənləm, yavaş-yavaş süzülüb gedirəm, aşağıya yıxılıram. Bu, el olmadı, amma 40 seriyalı filmdə Durnalar qayıdanda Siraz Mustafa çəkirdi, lider televiziyası. Çox maraqlı bir film idi o, indi də var elə, bu internetdə var. Orada mən bir dəli məhv vardı. Məni vurdu Sərdar Gözəl oyunudu və mən orada sürüşə-sürüşə yıxıldım. Həmən o da mənim başıma yəndi. Bunlar şanslaq diyor, hesab edə bilərik. Çox. Mən özümü çox bəxti gətirən, keçdi olsam, o da mənim öz başıma gələndi. O vaxt tələbə olanda bizim aktörlər, tələbə yoldaşlarım hamısı tanımış aktörlər, Nurəddin Mehdixanlı xalq artisti, Ramiz Noruz xalq artisti, Səidə Quliyeva xalq artisti, Bəxtiyar Xanızadə Pantomim Teatrı xalq artisti, Fərhad Hüseynov Moskvada çəkilir, sonra Şəfəq Əliyeva Respublikanın Mehdar Artisti Gənclər Masajçılar Teatrı. Yəni, bunlar hamısı populyar aktörlərdir, öndə gedənlərdir bu dəqiqə. O vaxt bunlar cavanlıqda da yaxşı idilər. Proqram tutmuşdular, yazırdılar ki, Eseri xalq artısı Nurəddin Mehdixanlı, Eseri xalq artısı Ramiz Noruz, Eseri xalq artısı, bunlar bunu yazırdılar. Mənə çatanı dedim, yazdım, aktör Mütət Aydın. Dedilər, bəs sən belə bu arzu nə yaşamışsan? Dedim, mən Smaktrovski kimi 45 yaşında peyda olacam. Smaktrovski 45 yaşında Hamlet oynadıq, indən kendi Smaktrovski, onunla da məşhurlaşdıq. Necə demişdim, o da mənim başıma gəldi. 45 yaşında ilk dəfə olaraq Məhərrəm Bədirzadə, məni gətirdi, bir balaca epizoda çəkdi. Onun ardıcan gəldi Elçin Əfəndiyevin Sarı Gəlin filminə çəkdi və ondan sonra çəkilişlərimiz belə davam elədi. Çox yaxşı, Mütət müəllim. Və ümumiyyətlə, bundan sonra deyəkin ki, gələcək planlar nə ola bilər? Gələcək, hal-hazırda iki seriala dəvət olamışam. Bir serialın adı Mən Kimim Hələ Şərti addır, yəni hal-hazırda orada iş gedir. İkinci serialda şifrələnmiş Braillər, yəni belə bir serialdır. Bu da ki, hal-hazırda onun da kastinglər gedir. Yəni belə planlarımız var, planlar çoxdur, yəni dəvət çoxdur şükür Allaha. Günü-gündən ölkəmizdə gözəlləşir, saniyə-saniyə gözəlləşir, heç günü-gündən yox. Mən haradasa bir 6-7 il bundan öncə Moskvaya gedəndə gördüm elə keçmişdə getdiyim Moskva, yəni girəcək elə Domodedo və həmən yollar dəyişmək bizim mikrorayonu oxşayırdı o vaxt hələ ora. Amma indi bizim bu gün Bakıya girəndə adam dəhşətə gəlir, maşallah, maşallah, göz dəyməzdir, bu bizim şəhərimizdir, bizim ölkəmizdir, çiçəklənir günü-gündən Azərbaycanımız. Bir tənə də şehir deyim, taraqda, hə? Deyin, əlbəttə, çox şalı var. Bu əşlər şairimiz var, onun bir şehir var, deyir, mənim əziz vətənim, ruhum, canım, vətənim, hikmətə bax adında, qüdrətə bax adında, deyim, nəsən, xəzinə. Baxıb nurlu üzünə, aranına, dağına, gözəl, Qarabağına ad qoyub can deyiblər, Azərbaycan deyiblər. Canı dilə gətirib, canı cana yetirib, anacan çağırmışıq, nənəcan çağırmışıq. Gəh atacan demişik, gəh babacan demişik, bir də göz açan kimi, ruhumuz açan kimi vətənə can demişik, Azərbaycan demişik.
Səni vətən seçənlər adına and içənlər Çınarına xan dedi, dağına sultan dedi. Lap işi qan olan da yolunda qurban dedi, yarım can da can dedi, mən də can can deyirəm, Azərbaycan deyirəm. Azərbay deyilincə düşmənlər də can deyər. Dönü çıxıb gözündən düşənlər də can deyər, can deyər qanqan deyən. Od alovdan don giyən gəzdim söz sırasında, ölkələr arasında tək sənə can deyirlər, Azərbaycan deyirlər. Mənim Azərbaycanım, adının da canı var. Könlümün nə qorxusu, nə də həyacanı var. Düşmən güc gələ bilməz, bu vətən ölə bilməz. Niyə, nədən, nə üçün? Çünki tükənməz gücün. Hamı sənə can deyir, can Azərbaycan deyir. Bravo, təşəkkür edirik, çox sağ olun. Bravo. Həqiqətən də laf yerinə düşdü, çox gözəl şiir, həqiqətən möhtəşəm idi. Siz də çox gözəl səsləndirdiniz. Məsələn, təşəkkür edirik maraqlı müsahibə üçün, səmimi söhbət üçün. Sizə də biz təşəkkür edirik, dəvət elədiyinizə görə Şəfiqə xanım, çox sağ olun. Sizin kollektivə, yaradıcı heyətə uğurlar arzu edirəm. Çox səmimi, çox gözəl məni qarşıladığınıza görə belə nətər deyirlər. Saysız təşəkkürlər. Təşəkkür edirik, çox sağ olun. Allah sizi var eləsin. Səhnə uğurları, yaradıcı uğurlar arzu edirik. Səhnədə olan insan üçün ancaq tamaşaçıların diqqəti, alqışı önəmlidir. Heç vaxt sizin üçün əksik olmasın deyir yəni. Təşəkkür edirik bir daha. Belə hörmətli tamaşaçılar, siz iki sahil internet televiziyasının efirində maraqlı, səmimi keçən daha bir bizimlə həm söhbət verilişini izlədiniz. Ümidvaram ki, izlədikcə sizdə buradakı olan o müsbət enerjidən özünüzə pay götürəcəksiniz. Bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, verilişimizin bugünkü qonağı bizim dəyərli aktyorlarımızdan biri Mitrat Aydın oldu. Bir daha təşəkkür edirik. Hörmətli tamaşaçılar, bizimlə həm söhbət verilişinin növbəti buraxılışında yenidən görüşünüzə gələcək. Elə Mitrat müəllimin də danışdığı, o gözəl söylədiyi şeirlərin o gözəl sədası altında da istəyirəm sizinlə sağollaşaq, növbəti buraxılışımızda görüşməyə ümid ilə hələlik.